لا فوق الصخرة، كان فوق الصخرة. بدايه فاشل ونما مرزيرين صورة بدايه ايوه دم ساخلا رفتاره مرزيرين صورة دابا ساخلا ديدم هرنا ساخلا بدايه 200-300 قادر اونا خوب مام رئيس خالت سفاسي ديالي بدايه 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 خلطاتون üstünde yazılı bakacaktı azatlık uğrunda oldu şahitler azatlık görmədim vətəndaşlar. Azadlıq görməyən vətəndaşlar belə sözlər yazdılar. Saxlayın yasaqlar. Yəni. Abi yaxşıdır nə yazdılar? Ha, bunu yapmaq. Bəs bir özümüz götürürük. İcazə verməzlər. Yığışdır. Nəfər keçdi də. Bölücülüklə məşğul olma. Yaxşı xasiyyət deyil. Sizsə bölücülüklə məşğul olmayın. Barmaq silkələyəsən. Barmaq sındıraram. Barmaq sındırana bax. Şərəfsiz oğlu şərəfsiz. Ona sözə, ona sözə. Alışa. Saç dolan. Kim gönlüne basın?